Teşekkürler. Bizim istedadlı, genç, doğrudan da heygeten çok güzel bir ifayla biz, tadifayla biz güzel bir verişimize start verdi. Aynı zamanda bizim değerli tarzan Asim Primov bizim tanınmış Kurban Primov'un doğumluca neticesidir. Ben bu anda istedim ki Asim özü tamaşaçıları salamla. Herkes salamlayıram. Mənim bu verişə dəvət etdiyim üçün Dünya TV kanalının rəhbərliyinə dərin təşəkkürümü bildirirəm. Mən Primov Asim, Bülbül adına orta ixtisas musiqi məktəbində 8-ci sinifinin tarix ixtisası üzrə təhsil alıram. Oxuduğum məktəbin direktoru Azərbaycanın gözəl dirijoru olan Teymur Göyçəyevə dərin təşəkkürümü bildirirəm. Və özümün tarix ixtisas müəllimim olan Elçin Salmanova dərin təşəkkürümü bildirirəm. Biz öz adımızdan öz dərin təşəkkürümüzü bildiririk. Eyni zamanda bizim bu istedadlı tarzan bizim o Qarabağ ansamblu, möhtəşəm ansambl. Qarabağ ansamblının belə deyə ən istedadlı kiçik üzvlərindən biri Asim doğrudan çox istedadlıdır. Eyni zamanda Asim, səhv etmirəmsə, Gürcüstanda iyul ayının əvvəlində keçirilən musiqi festivalı oldu. Hansı ki o musiqi festivalının adı Harira, səhv etmirəmsə. Orada sən qalib oldun, qızıl medala təhvil olundu və qısaca olaraq o təəssüratlarını danış, buyur. Biz orada bir neçə ölkələr var idi. Və orada mən çalışdım ki, çox çalışdım, düzdür çalışdım ki, Azərbaycan birinci yerə çıxsın və sonlu olaraq qalib oldun. Qızıl medalla təltif olundum. Təbrik edirik. Doğrudan böyük bir uğurdu, həqiqətən. Asim, biz şəxsən sənin uğuruna sevinirik. Arzu edirik ki, adın hər zaman zirvələrdən səslənsin. Təşəkkür edirik, minnətdarıq. Bəli, hər vaxt.